deyirəm, şeirim ilk məhbətimə bir quş, şeir icazə versəz deyərdim. Buyur, bu davam edin. Hələ də səni unuda bilmirəm. Gözüm hər yerdə səni axtarır. Gəl, axtarmasın da, mən evliyəm, sən qutar da bunu. Baxçada, bağda gözüm səni gəzir. Hərdən istəyirəm, gəlim, evinizin qapısını döyüm, üzvü görüm, gedim. Ya sən başı xarabdır, sən nə başı xarabdır? Mən evim qapısında sən nə işi var, sən başı xarabdır.